Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son xəbərlərlə İTV Xəbərin saat 18 buraxılışı efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Azərbaycanın Ukraynada yeni səfiri təyin edildi. Prezident İlham Əliyev sərəncamlar imzaladı. Ata İttifaqından prezidentliyə namizəd olmuş Sinan Oğanın ikinci turda Rəcəb Tayyib Ərdoğanı dəstəkləməsi seçki yarışına necə təsir edəcək? Ekspertlərin seçki proqnozları İTV Xəbərdə. Rusiya-Ukrayna müharibəsində ikinci cəhbə açılır. Döyüş bölgəsindən son məlumatlar İTV Xəbərdə. Rusiya prezidenti Vladimir Putin Moldova ərazisinə gəlsə, həbs ediləcək. Moldova prezidenti Maya Sandu'dan açıqlama. Şuşada tunellər aşkarlandı. Tunelləri tədqiq etmək üçün arkeologlar əraziyə hesab olundular. İndi isə daha ətraflı Elmira Axundova, Azərbaycanın Ukraynada fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycanın demokratiya və iqtisadi inkişaf uğrunda təşkilat UQAM yanında daimi nümayəndəsi vəzifələrindən geri çağırılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncamı imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Seymur Mərdəliyev Azərbaycanın Birləşmiş Millətlər Təşkilatının Cenevrə şəhərindəki bölməsi və digər beynəlxalq təşkilatlar yanında daimi nümayəndəsinin müavini vəzifəsindən geri çağırılıb. Seymur Mərdəliyev Azərbaycanın Ukraynada fövqəladə və səlahiyyətli səfiri təyin edilib. 44 günlük vətən müharibəsi başa çatandan sonra Ermənistanla münasibətlərin normallaşması və sülh müqaviləsinin imzalanması təşəbbüsü ilə məhz Azərbaycan çıxış edib. Bu xüsusda son dövrlərdə iki ölkənin xarici işlər nazirləri səviyyəsində sülh müqaviləsinin mətni üzrə Vaşinqtonda müzakirələr aparılıb. Prezident İlham Əliyev ATƏT Parlament Assambleyasının sədri xanım Margarita Sederfeldi qəbul edərkən bu barədə məlumat verib. Dövlət başçısı Azərbaycanın təqdim etdiyi 5 prinsip, xüsusilə dövlətlərin ərazi bütövlüyünün və suverenliyinin qarşılıqlı şəkildə tanınması əsasında ölkəmizin sülh müqaviləsinin imzalanmasını dəstəklədiyini vurğulayıb. Prezident İlham Əliyev bildirib ki, Azərbaycan, Gürcüstan və Ermənistanın eyni platformada bir araya gətirilməsi və inteqrasiya olunmuş Cənubi Qafqaz modelinin yaradılması təşəbbüsü məhz Azərbaycan tərəfindən irəli sürülüb. Prezident İlham Əliyev Montenegro parlamentinin sədri xanım Daniela Çuroviçi qəbul edib. Dövlət başçısı hazırki dövrdə Avropanın enerji təchizatının şaxələndirilməsi məsələsində ölkəmizin önəmli tərəfdaşa çevrildiyini deyib, nəqliyyat və energetika sahələrində də əməkdaşlığın genişləndirilməsinin önəmini vurğulayıb. Qonaq Montenegro'nun Azərbaycanla enerji sahəsində əməkdaşlığın inkişaf etdirilməsində maraqlı olduğunu deyib. Ölkələrimiz arasında charter aviareyslərinin həyata keçirildiyini deyən Daniela Çuroviç bunun turizm sahəsində əlaqələri genişlənməsinə töhfə verdiyini qeyd edib. UNESCO indiki Ermənistan ərazisində Azərbaycan irsinə daxil olan abidələrin kütləvi dağılması faktını araşdıracaq. Bu barədə qurumun Qərbi Azərbaycan icmasının müraciətinə rəsmi cavabında bildirilib. Xatırladaq ki, Qərbi Azərbaycan icması BMT-nin təhsil, elm və mədəniyyət üzrə ixtisaslaşmış qurumuna müraciət edərək, indiki Ermənistan ərazisində xalqımıza aid mədəni irsin kütləvi dağıdılmasının araşdırılması üçün xüsusi missiyanın təyin olunması ilə bağlı müraciət edib. Qurumdan bildirilib ki, müvafiq mexanizmlərdən istifadə edilməklə məsələ araşdırılır. Rəhbər şəxsin göndərdiyi, imzaladığı bu məktubda bildirilir ki, sözü gedən məsələ, yəni indiki Ermənistan ərazisində dağılan qədim Azərbaycan mədəni irsinə bağlı məsələ birbaşa UNESCO-nun mandatına daxildir və müvafiq mexanizmlərdən istifadə eləməklə UNESCO bu məsələ ilə yaxından maraqlanacaq. Burada icmanın deməli, göndərdiyi məktuba uyğun gələn cavabın həm də əhəmiyyəti ondan ibarətdir ki, biz beynəlxalq ictimaiyyətin diqqətini Qərbi Azərbaycanda dağıdılan, indiki Ermənistan ərazisində dağıdılan abidələrimizə cəlb elədik. Şuşa şəhərində çox sayda tunellər aşkarlanıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun baş direktoru Abbas Seydov məlumat verib. Arxeologlar təcili şəkildə həmin ərazilərə ezam olunduğu qeyd edilib. Artıq tunellərin nə məqsədlə istifadə olunması və hansı dövrə aid olduğu araşdırılır. İTV
ATV Xəbərə baxırsınız. Ata İttifaqından prezidentliyə namizəd olmuş Sinan Oğan dəstəkləyəcəyi namizədi açıqladıqdan sonra müxalifət tərəfindən sərt tənqidlərə məruz qalıb. Tənqidlərin fonunda isə hazırki dövlət başçısı Rəcəb Tayyib Ərdoğan Sinan Oğanla hansısa sövdələşmənin olmadığını deyib. Bəs ekspertlər bu qərarı necə dəyərləndirir? Ata İttifaqından prezidentliyə namizəd olmuş Sinan Oğanın seçkilərin ikinci turunda hansı namizədi dəstəkləyəcəyi Türkiyədə son günlər ən çox müzakirə olunan məsələ idi. Sinan Oğan beyinlərdə olan bu suala ötən günkü açıqlaması ilə aydınlıq gətirdi. Seçimlərin ikinci turunda Cumhur İttifaqı adayı Sayın Recep Tayyip Erdoğan'ı dəstəkləyəcəyimizi bəyan ediyorum. Bizə ilk turda oy verən seçmənlərimizi də ikinci turda Sayın Erdoğan'ı dəstəkləməyə davet ediyorum. Bu açıqlamadan sonra ona qarşı müxalifət tərəfindən linç kampaniyası başladı. Cumhur İttifaqından prezidentliyə namizəd hazırki dövlət başçısı Rəcəb Tayyip Erdoğan isə TRT telekanalının müsahibəsində Sinan Oğanla arasında hansısa sövdələşmənin olmadığını deyib. Sinan Bey ile aramızda bu tür bir pazarlık kesinlikle olmadı. Tabii muhalefet veya muhalif yapılar bu tür şeyler üzerinde hep spekülatif bazı arayışlar içerisine girerler. Bu bizim beklentimizdi. Yani Sinan Bey'e karşı muhalif kesim bu tür linç kampanyalarının içerisine girecekleri beklentimizdi. Ve beklentimiz aynen tahakkuk etti. Sinan Oğan'ın kararını şerh eden ekspertler bunu Recep Tayyip Erdoğan için ikinci turda əlavə üstünlük kimi qiymətləndirirlər. Kendi destekçileri, Ata İttifakı içindeki ve Sinan Oğan'a oy verenler buna cevap verecektir ki dün akşam sosyal medyada da bunun yansımalarını gördüm. Ama genelde Sinan Oğan'ın bu açıklaması milliyetçi camiada karşılık bulmuştur kendi destekçiler açısından. Seçimdeki Kılıçdaroğlu mu Erdoğan mı sorusuna genelde biz bu 2.800.000 Sinan Oğan'a oy atan kısmın ağırlıklı olarak son günlerde Cumhur İttifakı'na yöneldiğini görürüz. Bunun Sinan Oğan'ın şəxsi qərarı olduğunu deyən Ata İttifaqına daxil olan Zəfər Partiyasının sədri Ümit Özdağ isə səsvermənin növbəti mərhələsilə bağlı öz mövqeyini hələ də bildirməyib. Yüz yüzə bazı görüşmələr yapılması gerekiyor. Bu yüz yüzə görüşmələri bu gecə gerçekleştireceğiz inşallah. Ve burada da olumlu, şu ana kadar olumlu gelişen süreci bu son aşamada da olumlu gerçekleştireceğimizi umuyoruz. Vaxt daralır. Türkiye'nin seçkilərin ikinci turundan cəmi 5 gün ayrılır. Bu seçkilərin nəticəsiylə ölkənin 13-cü prezidenti müəyyən ediləcək. Rusiya-Ukrayna cəbhəsində vəziyyət daha da gərginləşib, Baxmutun aqibəti və kimin nəzarətində olması hələ də müəmmalı olaraq qalır. Digər istiqamətlərdə də şiddətli döyüşlər gedir. Müharibə Rusiya ərazisinə belə keçib. Daha ətraflı sıradakı sujetdə. Rusiya-Ukrayna müharibəsində ən uzun sürən döyüşlərin getdiyi Baxmut. Şəhərdə vəziyyət gərgindir. Baxmut artıq tam nəzarətə götürülüb. 2022-ci il 8 oktyabrından başlayan Baxmut uğrunda qızğın döyüşlər 227 gün davam etdi. Bir neçə gün öncə Rusiyanın Wagner özəl hərbi qruplaşmasının rəhbəri Yevgeni Prigojin şəhərin tamamilə Rusiyanın nəzarətinə keçdiyini bəyan etsə də, rəsmi Kiyev Baxmut uğrunda döyüşlərin davam etdiyini, hətta cəbhə xəttinin bəzi hissələrində Rusiya qüvvələrini geri çəkməyə nail olduqlarını iddia edib. Bir sözlə, Baxmutun taleyi hələ müəmmalı olaraq qalır. Rusiya qoşunları digər istiqamətlərdə də hücumlarını davam etdirir. Ötən gün Rusiya ordusu Dnepropetrovsk, Zaporojye və Xarkov vilayətlərinə 20 raket zərbəsi indirib. Xarkovda 23-dən çox sərhəd və cəbhə yanı yaşayış məntəqəsi atəşə tutulub. Döyüşlər artıq Rusiya ərazisinə də keçib. Rusiyanın Belqrad vilayətinin Rayvaron yaşayış məntəqəsində döyüşlərin getdiyi bildirilir. Məlumata görə Ukraynanın diversiya qrupu vilayətə daxil olub. Yerli sakinlər ərazidən təxliyə edilir. Ukrayna rəsmiləri isə məlumatları təkzib edir. Belqraddan sonra ölkənin Bryansk vilayətində də patlayışların olduğu qeyd edilir. Bu arada Ukrayna prezidenti Vladimir Zelenski cəbhə xəttinə gedib. Ölkə prezidenti döyüşçüləri Ukrayna Dəniz Piyadaları günü münasibəti ilə təbrik etmək məqsədi ilə Donetsk vilayətinin Ukledar Marinka xəttində olub. Ukraynaya dəstək bu dəfə Niderlanddan gəlir. Ölkə Ukraynaya F-16 qırıcıları tədarük edən ilk Avropa ölkəsi ola bilər.
Politika nəşrinin verdiyi məlumata görə, heç bir Avropa ölkəsi Kiyevə qırıcı təyyarələrin tədarükünə başlamağa hazır deyil. Lakin bu il Ukraynaya Niderland tərəfindən F-16 təyyarələri göndərilə bilər. Bu arada Josep Borrell də F-16 təyyarələrini idarə etmək üçün Ukrayna pilotlarının təlimlərinin başladığını açıqlayıb. Rusiya vətəndaşlarının ölkədən çıxışı məhdudlaşdırılır. Ölkə vətəndaşlarının xarici pasportlarının ləğvi hallarını nəzərdə tutan səbəblərin sayı artırılıb. Ukraynadakı hərbi əməliyyatların getdiyi bir vaxtda Rusiya Dövlət Duması bununla bağlı qanun layihəsini qəbul edib. Onu da xatırladaq ki, hələ ötən ay Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bir sıra sahələrdə çalışanların ölkədən çıxışı üçün şərtlərin sərtləşdirildiyini bildirmişdi. Moldova Rusiya Prezidenti barədə Beynəlxalq Cinayət Məhkəməsinin qərarını icra edəcək. Əgər Rusiya Prezidenti Vladimir Putin bu ölkəyə gələrsə, həbs olunacaq. Rəsmi Kişinyovun bu barədə mövqeyini Euronews Rumeniya nəşrinə müsahibəsində açıqlayan Moldova Prezidenti Maya Sandu bildirib ki, bəli, Moldova Respublikası Cinayət Məhkəməsi haqqında razılaşmanı imzalayıb və biz məhkəmənin qərarına hörmət etməliyik. Onda qeyd edək ki, Beynəlxalq Cinayət Məhkəməsi Rusiya Prezidentini Ukraynalı uşaqların qanuni deportasiyasında ittiham edərək onun həbs olunması üçün order verib. Buna qarşılıq olaraq Rusiya tərəfi də Beynəlxalq Cinayət Məhkəməsinin prokuroru və hakimi barədə qiyabi həbs qərarı seçib. Səudiyyə Ərəbistanının tarixində ilk qadın kosmonavt Beynəlxalq Kosmik Stansiyasına göndərilib. Onunla birgə fəzaya digər Səudiyyə Ərəbistanının vətəndaşı Əli Əl-Karni, keçmiş NASA astronavtı Peg Uitson və yarış sürücüsü John Schaffner də yollanacaqlar. Onu da qeyd edək ki, Səudiyyə Ərəbistanı son dəfə nümayəndəsini təxminən 40 il əvvəl kosmosa göndərib. Tanış olun, Rayana Barnabi, Səudiyyə Ərəbistanının ilk qadın kosmonavtı. Bəs adını tarixə yazdıran Rayana Barnabi hansı sahənin mütəxəssisidir? Mən son 10 ildə tədqiqatçı kimi fəaliyyət göstərmişəm. Araşdırmalar həyatımın vacib bir hissəsini təşkil edir. Səudiyyə Ərəbistanı təmsil edən ilk qadın kosmonavt kimi bugün burada olmaqdan gurur duyuram. Ekipajın olduğu raket Amerika Birləşmiş Ştatlarının Florida ştatından uğurla fəzaya göndərilib. Səudiyyə Ərəbistanının vətəndaşları isə hadisəni canlı yayın vasitəsilə böyük maraqla izləyiblər. Sakinlər kosmik fəzada elmi araşdırmalar aparacaq heyətin arasında Səudiyyə Ərəbistanı təmsilçilərinin də olmasından böyük qürur hissi ilə danışırlar. Bir qadın və Səudiyyə Ərəbistanın vətəndaşı olaraq çox xoşbəxtəm. Bu tarixi hadisədir. Astronavtlarımızın Beynəlxalq Kosmik Stansiyada missiyaya başlaması hamımız üçün qürur verici hadisədir. Müxtəlif mədəniyyət, millət və dinlərin nümayəndələrinin bir yerdə olması aparılan tədqiqatların vacibliyinin göstəricisidir. Fəzadan salamlar. Mən bütün insanların ümid və arzularını təmsil etmək üçün buradayam. Burada müxtəlif mədəniyyətlər bir araya gəlib. Bu, beynəlxalq əməkdaşlıqda və elmin hamını bir araya gətirməsinin bariz nümunəsidir. Rayana Barnavinin həmkarları ilə birgə Beynəlxalq Kosmik Stansiyasında həftə ərzində insan fiziologiyası, fizika və mühəndislik kimi sahələrdə 20-dən çox elmi və texnoloji təcrübə aparacağı gözlənilir. Mənim sizə çatdıracağım xəbərlər bunlardır, hörmətli tamaşaçılar. Hadisələrin inkişafını İTV Xəbərin saat 20 buraxılışında izləyə bilərsiniz.